Bugünə qədər ümumilikdə 10 kütləvi məzarlıq aşkarlanıb, 15 nəfərin taleyi müəyyənləşib. Bunu Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin sektor müdiri Həbib Mikayıllı Azərbaycanda itkin düşmüş şəxslərin probleminə həsr olunan brifingdə deyib. Bildirilib ki, Ermənistan azərbaycanlı əsir və girovlardan Azərbaycana qarşı məqsədlər üçün də istifadə edib. Həmçinin bildirilib ki, qondarma erməni əsirləri mövzusunda ölkəmizə qarşı haqsız davranışlar, hətta qəbul olunmuş qətnamələr də var. Vətən müharibəsindən sonra da təəssüf ki, Ermənistan iki üç şəxslərlə bağlı Azərbaycan tərəfindən əməkdaşlıq etmir. Ermənistan tərəfi kütləvi məzarlıqların ehtimal olunan qəbir yerlərinin koordinatlarını, dəqiq yerlərini bizə vermir. Lakin bizim Azərbaycan dövlət orqanlarının məlumatı var ki, Ermənistanda xüsusən keçmiş o müharibə cinayətkarlarından da, keçmiş komandirlərdə, hərbi cinayətkarlarda həmin yerlərin, kütləvi məzarlıqların koordinatları var, dəqiq məlumatlar var. Bizdə çoxsaylı materiallar var, əsir girovların girovluqdan azad olmuş şəxslərin ifadələri var. Manvel Qriqoryan yanında 9 yaşında oğlunu gəzdirilmiş və həmin oğlu oğluna silah verərək əsir girovları öldürülməsi mərasimlərini təşkil edirdi bu insanlar.